Salam, bura Bax TV kanalı izləyiciləri və abunəçiləri. Sevgililər parkın yanındayıq. Elə bir sevgililər də demək olar, sevgi parkı da demək olar. Burada bir də gördüyünüz kimi əvvəllər bu palasın adı Trump Palas gedirdi. Yəni Amerika prezidentinin adına idi. İndi dəyişdirilib adı. Onun düz qabağında Heydər Əliyev mərkəzinə yaxındır. Burada bir dənə adı, parkın adı Sevgi Parkı var. Çox gözəl bir parkdır. Məsləhət görürəm, gəlin bu parka. İndi hal-hazırda mən buradayam, dedim burada gəlim. Ona görə hal-hazırda bu parkı da istəyirəm çəkim. Gördüyünüz kimi belə bir sevgi işarəsidir. Qoyublar. Böyle gözəl sevgi cəldiblər belə. Maket fason. Burada gördüyünüz kimi qabağda da Heydər Əliyev adına saraydı. Keçən dəfə mən onu çəkib göstərmişdim sizə, qış aylarında idi. İndi mən istəyirəm təzədən yay aylarında çəkim. Orada çox gəlirlər, otururlar otların üstündə, insanlar da piknik eləyirlər. Burada gördüyünüz kimi maket qoyublar. Gözəl bir maketdir, ürəkdən. Adına layiq bir parkdır. Yəni Sevgi Parkı. Deməli Sevgi Parkı burada da gördüyünüz kimi yenilənə bətlər lov. Xoşum, sevgililər bura gəlir. Kim bir-birini istəyir, sevir. Hamısı gəlir bu parka. Çox belə gözəl bir üslubda cəldirlər bu parka, dostlar. Çox gözəl cəldirlər. Ona görə gəlin. Düz hələ Trump Palas və Heydər Əliyev mərkəzin yanında. Bakıda dediyim kimi park çoxdur, geri adı parklar cəldirlər. Burada bu parkı elə bir botanika bağı üslubunda cəldirlər, sevgililər üslubunda. Yəni ki, sevgililər gəlib burada bir-birinlərdə sevdiyini deyirlər, evlənənlər ya toya hazırlaşanlar, nişanlılar gəlirlər, otururlar burada. Yəni kim istəsə gəlib otura bilər, sadəcə bu adı belə gedir. Çox gözəl bir parkdır, gözəl bir üslubda cəldirlər, fikir verin dizaynını. Kim gəlirsə Azərbaycana, əlbəttə ki bizim vətəndaşlarımız, Azərbaycan vətəndaşları bilmirsə bu parkı, mütləq gəlin, baş çəkin. Dediyim kimi, bura gəlmək üçün 2 nömrəli avtobus gəlir. 61 nömrəli avtobusa düşürsünüz Milli Bankın yanında. Yolun o biri tərəfindən minirsünüz 2 nömrəli avtobusa, düz o Milli Bankın yanında. Ondan sonra gəlirsiniz, düz düşürsünüz. Burada Palas var, Trump Palas, düz Nərimanov metrosunun yaxınlığında. Yəni Nərimanov metro bura yaxındır. Bir də ki, burada var Heydər Əliyev adına Palas, mərkəz. Onun düz yanındadır. Kimdən soruşsanız deyəcəklər, yəni ki, bura rahat da tapmaq bu parkı. Dostlar, məlumat da verdim sizə ki, yəni necə rahat tapasınız. Burada gördüyünüz kimi belə bir dizaynda düzəldiblər, labirint dizaynındadır. Burada da konfet kağızıdır, Azərbaycanın bayrağı. Çox gözəl düzəldiblər, mənim çox xoşuma gəlir. Dizaynı gözəldir. Burada gördünüz ki, burada da belə yəni çox adam bilmir buranı. Turistləri də bura gətirirlər. Yəni ki, bilməyənlər məlumat verirəm, ona görə qonaqlarımız, qardaşlarımız, Türkiyədən gələn soydaşlarımız, qardaşlarımız gələndə mütləq bu parkı deyin. Adı Sevgi Parkıdır. Yəni Love Park. Love ingilis dilindədir. Azərbaycan dilində Sevgi Parkıdır. Sevgililər də demək olar. Belə bir gözəl bir labirint fason belə düzəldiblər gördüyünüz kimi. Belə bir otlardan, ağaclardan. Qabağda tikinti gedir, bildiyimə görə. Nəyəsə düzəldirlər orada. Mən düzdür, səki yox idi. Mən səkin qırağı ilə orada gəldim. Bura. Burada da bir dənə qoyublar orada maket. Lov işarəsi. Orada indi gedərik. İndi biraz qabağa gedir. Burada park bilmirəm. Birinci dəfə də oluram mən bu parkda. Açıq olmamışam. Həmişə deyirəm gəlim. Çünki burada təmirə bağlı idi bu park. Təmir gedirdi. Açıq deyim sizə. İndi hal-hazırda gördüyünüz kimi. Park açıqdır və vətəndaşlarımız, soydaşlarımız asudə vaxtlarını gəlib burada rahat keçirdə bilər.
dizaynda heykəllər düzəldiblər. Deməli nəsə qeyd olunub. Deməli beynəlxalq daşın simfoziumu daşın. Şun burada məlumatlar var. Baş heykəllər barədə. Qabaqdan sizə göstərirəm. Çox belə gözəl dizaynda qurublar. Bura bilmirəm nədir içərisində, nədir muzeydir, nədir. Amma boşdur gördüyünüz kimi. Uşağın arxasından görünür. Burada da otluqdur hər yerdə. Burada da məlumatdır. Daşın nəğməsi, Music Stone. Cürbəcür belə kreativ üsullarda daşdan kompozisiya yaradıblar. Belə deyim, nə mən? Yuxarıdan da çəkim görsün, görsənsin. Hər yer yaşıllıqdır gördüyünüz kimi. Gözəl parkdır. İndi deyəsən böyüdürlər, o tərəfdə təmir gedir. Ona görə buradan da deyəsən keçmək olmur, qabaqdan istəyərdim. Amma videoda yəqin ki, qabağa eləyəndə görünür hər şey. Buradan yenə də yuxarı qalxırıq. Bilmir deyəsən uzanır bu park. Burada bir dənə də belə bir gözəl işarə, ürək işarəsidir dostlar. Çox adam olur burada. Axşamlar gəlir insanlar. Çünki mən ona görə axşam vaxtı gəlməyi daha məsləhətdir. Çünki gün yatır, onda istidir havalar ona görə. Bu da gözəl bir dizaynda düzəldib, ürək şəkildir. Burada da deyəsən pelikanaydı, yuxarıda bilmirəm nədir, bura bağlıdır, təmir gedir. Burada da gördüyünüz kimi otluqdur hey yerdə. Qabağda deyəsən su səsi gəlir orada, gözəl bir düzəldiblər orada. Bunu da belə baxça fason dizaynda belə gözəl düzəldiblər. Biz çalışacağıq, aşağı da düşək, aşağını da çəkin mən. Gördüyünüz kimi. Gözəl düzəldiblər daşlardan. Deyəsən aşağı düşmək üçün qabağdan düşmək lazımdır, o biri tərəfi bağlayıblar. Parkın ərazisi normaldır, çox deyim ki, lap böyük də deyil, lap qısa da deyil, gördüyünüz kimi burada. Bu ışıq dirəklərinin çox gözəl dizaynda eliblər, biraz əyri eliblər gördüyünüz kimi. Yəni biraz arxa tərəfə eləyiblər, amma dizaynı elədi, yəni əyilməyib. Çox gözəl bir dizayndır qurublar. Dostlar, gördünüz kimi burada indi belə bir düzəldiblər daşdan, bilmirəm nədir, üstündə qeyd olunub. Məlumat var deyəsən. Buna deməli mən bayaqlar elə fikir verdim, orada kompozisiyalara daşdan necə düzəldiblər kreativ. Misirə oxşadıram, İgipit. Piramid faraonların yaşam tərzi əvvəllər, yəni onlar necə olub, daşların üzərində necə əks olunub, onları da belə bir dizaynda düzəldiblər, mən belə başa düşürəm, gördüyünüz kimi, yəni ki, elə görünür açığı. Burada da yəqin ki, məlumat var, üstə qeyd olunub, beynəlxalq daş simfoziyum daşın məqamı, üzərində qeyd olunub hamısı, 14-cü pərəz, mənim. Kim incəldirsə, onların adı da qeyd olunur burada, açıq. Kim bu daşları üzərində işləyibsə. Yəni ki, gəlində dediyim ki, burada elə bir faraonlarındır, Misirindir, qədim xalqların o daş üzərindəki qurublar. Gördüyünüz kimi park çox gözəldir, mən xoşuma gəlir. Burada bir dənə də belə bir uşaqlar üçün əyləncə yeri var, qalxırsan, düşürsən.
bir şeydi. Buradan indik biz gedi. Gedim babağı da şu an hala hani böyle sünni düzeldiler. Güzel. Ama biz esas şu an hala değil ama güzeldi. Burada geldi uşaqlar için böyle oyuncu yerlerdi. Kim istese burada kalkıp eğlenebilir uşaqlar için de. Burada da yani daş kompozisiyası da böyle düzeldiler. Dizayn koyuplar, verirler. Ha, çok güzeldi. Onu çok güzel edirlər. Fikir verirsiniz dostlar. Elə bir ki başını eğip aşağı gəmli oturublar. Belə bir dizayn da qurublar. Başın. Gördüğünüz kimi dostlar. Şalala da axır su. Belə bir su da axır. İçeride. Güzel, çok güzel bir dizaynda qurublar, böyle qeyri-adi bir dizaynda qurublar. Daha böyle parklar Azerbaycan'da, Bakı'da, paytaxtımızda ne kadar çok olsa o kadar yaxşı olar. Çünkü eyni üslubda parklar her yerde görürüm ben, eyni üslubda düzeldirlər. Qeyri-adi bir dizaynda parklar qurmaq lazımdır. Yani ki, fərqli olsun. Burada da ürəyi şəkildir, gördüğünüz kimi. Bu materialı nədir bilmirəm. Mesela böyle bir tahtadan dinlenilmez ya da plastikten de. En asas odur ki burada da bir tane düzeldirler daştan böyle. Bak bilirsiniz necə deyir böyle parklar. Yani dediğim ki parklara gəlindikcə eyni üslubda lazımdır parklar. Qeyri adı parklar lazımdır. Misal üçün böyle bir park lazımdır. Sonra botanika parklar çoxalmalıdır. Her bir üslubda uygun parklar, yani qeyri-adi kreatif bir ideya koymak lazımdır parklar üzerinde. Onda daha güzel alınır parklar, yani tikseler, yani düzeltseler. Çünkü burada gördüğünüz gibi köyüne, xalqların köyüne, evveler gördüğünüz gibi yaşayıblar. Bu Misir değil, bu başka bir şeydi. Neyse oxşadıram, yadıma düşür, neyse bilmedim. Hansıza tarixi bir xalq olub əvvəllər. Bunların belə bir dizaynda qurublar. Daşdan bey. Üstündə də burada qeyd olunub məlumat var. Tam məlumat açıq vermirlər. Burada qeyd olunub. Music in Stone. Daşın nəğməsi. Beynəlxalq daş simfonu. Burada da gördüyünüz kimi. Çok güzel böyle üslubda düzeldirler. Bakın fikir verin pelikanla kalkırsan böyle. Burada da böyle bir şey var. Gördüğünüz gibi dostlar. Burada da uzun bir yoldu. Daha hiç ne yoktu. Burada gitmeye değmez. Çünkü orada təmir gedir. Bilmem belki de böyüdürler parkı. Dostlar ben planlaştırmıştım bir günleri 10, 12, 13 dakika çekim videonu ama görünür 15 dakikadan çok oldu çünkü park büyüdü. Başa düşürüm indi. Çalışın mütləq bu video sonuna kimi baxın. Kanalıma abunə olmağı unutmayın. Daima yeni videolarda sizi salandırıcam. Çünkü abunə olandan sonra siz daima yeni videolar haqqında məlumat alacaksınız. Videolarıma like atmağı unutmayın. Həmişə dəstək olun. Mən də sizə çalışdığım qədərli dəstək olacağım. Vaxtım olduğu qədərli. Burada da gəldi belə bir gözəl dizayndadır. Bunda hansı şəhərin? Köhnə şəhərin. Qabağda bir dənə də var dostlar. Gördüyünüz kimi belə bir adam da oturub. Belə bir gözəl düzəldiblər. Açığım, mən ilk dəfədir gəlirəm dostlar. Çünki təmir etdiyinə görə, həm də ki hava istidi, ona görə çox gələ bilmirdim. Həm vaxtım yox idi, işlərim də var idi. Ona görə indi hal-hazırda
vaxtım olduğunuz qədərilə, çalışdığım qədərilə Bakıda, Bakı şəhərində, ya paytaxtda, gözəl Bakımızda nə qədər park var, çalışdığım qədərilə parkları çəkib göstərəcəm sizə. Ya qeyri-adi parklar, yəni eyni üslubda parkları yox. Eyni üslubda parklar çoxdur, var bizdə. Yəni Bakı bilirsiniz ki, parklar şəhəridir. Xəttindən artıq çox park var. Ən böyük park da Dənizkənar bulvarıdır, Dənizkənar parkıdır. Milli park sayılır. Burada da gördüyünüz kimi belə bir şeydir. Burada da gözəl üslubda düzəldiblər dostlar. Fikir verirsiniz. Fikir verirsiniz, burada insanlar çoxalır. Günorta ümumiyyətlə 3 gün, 4 gün qeyri mümkündür bura, istidir. Qışda ümumiyyətlə qışda da gəlmək olar, amma qışda soyuq olur havalar. Belə bir şəkil var. Parkı sizə göstərə bildim dostlar. Xoşunuza gəldi, gəlin mütləq, yadınızdan çıxmasın. Mən çalışdım, gələli yeni sizə parklar barədə videolar çəkib göstərəcəm. Bundan qabaq çəkdiyim video Atatürk Parkı ilə çəkmişdim. Bizim babamız, atamız, Atatürkümüz, böyük bir ulu öndərimiz. İndi ki, gəldik bu Sevgi Parkına, sevgililər də demək olar. Növbəti park videom olacaq Qış Parkı, ona da mütləq baxarsınız. Oldu dostlar, sağ olun.